İraqda siyasi vəziyyət gərginləşib. Ölkənin baş naziri Nuri Əl-Maliki vəzifəsindən kənarlaşdırılıb. Onun əvəzinə isə Şiə cəmiyyətinin əsas siyasi birliyi Milli İttifaq Partiyasından Heydər Əl-Əbədi bu vəzifəyə təyin olunub. İraq rəhbərliyi ölkədə yeni hökumətin qurulması üçün Heydər Əl-Əbədiyə tapşırıqlar da verib. İraq rəhbərliyinin siyasi seçimi Amerika Birləşmiş Ştatları hökuməti tərəfindən də müsbət qərarlaşdırılıb. Birləşmiş Ştatlar prezidenti Barak Obama İraq hakimiyyətinin mümkün qədər qısa vaxt ərzində yeni hökuməti formalaşdırmağa çağırıb.